Azərqazdan APA Economics'e verilən məlumata görə Qaradağ-Səngəçal yüksək təzyiqli magistral kəmərinin 3,5-ci və 6,5-ci kilometrində təmir işlərinin görülməsi ilə bağlı 02-10-2025-ci il tarixində saat 09:00-dan işlər başa çatanadək Sement Zavod Ümumi, Sement Zavod 2 və Səngəçal Ümumi ölçü qovşaqlarında həmçinin orta təzyiqli qaz xətləri üzərində atıcı klapanın qaz tənzimləyicinin quraşdırılması, eləcə də yeni çəkilmiş qaz kəmərinin qaz təzyiqatı mənbəyinə birləşdirilməsi işləri ilə əlaqədar saat 10:00-dan işlər başa çatanadək Nardaran qaz partlayıcı ölçü qovşağından qidalanan əhali kollektorunda Köhnə Qanlıgöl qaz xəttində qaz təchizatı dayandırılacaq. Məlumata görə qaz təchizatı dayandırılan müddət ərzində Qaradağ rayonunun Sahil, Ümid və Səngəçal qəsəbələrində yol evləri və bağ evləri adlanan yaşayış massivlərində, Sabunçu rayonunun Maşdağa qəsəbəsinin bəzi küçələrində, Ləhəc bağları, Savalan və Maşdağa Nardaran adlanan yaşayış massivində, Yasamal rayonunun bəzi yerlərində, həmçinin Xətai rayonunun Həsən Səlmani küçəsində qaz təchizatında fasilə yaranacaq.